Yeni Azərbaycan Partiyası Mərkəzi Aparatında YAP Veteranlar Şurasının təşkilatçılığı ilə Azərbaycanı dünya liderliyinə aparan böyük yol mövzusunda video formatda konferans keçirilib. Şura və partiyanın bir neçə rayon təşkilatlarının fəal üzvlərinin iştirakı ilə keçirilən konferansda yaxın günlərdə 30-cu il dönümü qeyd olunacaq. Azərbaycanın dövlət müstəqilliyinin bərpası və vətən müharibəsində qazandığımız parlaq qələbəyə gedən yolun şanlı səhifələrindən danışılıb. Təşkilatın idarə heyətinin üzvü Veteranlar Şurası sədri Arif Rəhimzadə 1991-1993-cü illərin Azərbaycanın çox əsillik tarixinə qara səhifə kimi yazıldığını bildirib. Onun sözlərinə görə ölkədə xaosun, anarxiyanın, özbaşınalıqların, iqtisadi böhranın hökm sürdüyü çətin bir dövrdə xalqın tələbi ilə hakimiyyətə qayıdan ümummilli liderin düşünülmüş və məqsəd yönlü siyasəti bütün inkişafın əsası kimi qəbul olunan sabitlik, normal iqtisadi mühit formalaşdırdı. Azərbaycanın böyük investisiyalar məkanına çevrilməsinə, ən əsası siyasi müstəqilliyinə geniş imkanlar açdı. Prezident yanında Dövlət İdarəçiliyi Akademiyasının rektoru, biologiya elmləri doktoru professor Urxan Ələkbərov isə qeyd edib ki, Ulu Öndər Heydər Əliyevin gələcəyə hesablanmış siyasətinin təntənəsi bugünkü Azərbaycandır. O Azərbaycan ki, 44 gündə Prezident İlham Əliyevin qətiyyəti, Azərbaycan ordusunun gücü, qüdrəti sayəsində 30 ilin işğalına son qoydu. Ədaləti, ərazi bütövlüyümüzü bərpa etdi. İnformasiya müstəvisində qazanılan uğurlara da toxunan rektor, Prezident İlham Əliyevin böyük qətiyyətlə 30 illik işğal dövrünün reallıqlarını nəzərə alaraq Azərbaycanın beynəlxalq səviyyədə qəbul olunan ərazilərinin geri qaytarılması istiqamətində səylər göstərdiyini qeyd edib. Bugün beynəlxalq arenada söz sahibinə çevrilən Azərbaycanın uğurlarında Heydər Əliyevin rolundan danışan YAP Veteranlar Şurasının üzvü Dilarə Seyidzadə bu siyasətin son 18 ildə Prezident İlham Əliyev tərəfindən uğurla davam etdirilməsinin Azərbaycanı qalib ölkə kimi tanıtdığını vurğulayıb. Şuranın digər üzvü Südeyev İmamverdiyev isə bildirib ki, dahi şəxsiyyət Heydər Əliyev uğurlu və düşünülmüş siyasəti ilə Azərbaycanı bir dövlət olaraq dünya xəritəsindən silinmək təhlükəsindən xilas etdisə, onun siyasi kursunun layiqli davamçısı Prezident İlham Əliyev adını tarixə işğal altında olan torpaqlarımızın xilaskarı kimi yazdı. YAP Veteranlar Şurasının digər üzvləri Əli Həsənov və Tahir Rızayev də tarixi zəfərimizin Azərbaycanı inkişafa, tərəqqiyə aparan yolun təqdimatı olduğunu bildiriblər. Video konferans müzakirə şəklində davam edib.